Біля Макарова. Наші хлопці. Російський гелікоптер. Полярчик. Зараз будемо дивитися, що тут далі є. Що знайшов? Ukrayna silahlı qüvvələri bu gün işğaldan azad etdikləri Makarov şəhəri yaxınlığında işğalçı Rusiya hərbi hava qüvvələrinə məxsus Mi-8 helikopterini vurub. Həmin görüntüləri sizə təqdim edirik. Bizdə Makarov qüvvələri, naşı xlopçı, Rusiyyəki helikopter, Polyarcik, zaraz budun dəvəcə, şu tut dəliyə. Şu nəçəl? Rəşi! Супер, супер. Іду.